Fövqəladə Hallar Nazirliyi Ağsuda dağlıq ərazidəki yanğınla bağlı məlumat yayıb. Nazirliyin məlumatına əsasən, Ağsu rayonu Kəlağaylı kəndində başlayan yanğın səbəbindən hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin Mülki Müdafiə Qoşunlarının canlı qüvvəsi və texnikası, aviasiya dəstəsinin 2 helikopteri və 1 BY-200ÇS tipli amfibiya təyyarəsi cəlb olunub. Saat 11:13 olan məlumat. Ağsuda dağlıq hissədə kol-kos yanmağa başlayıb. Oxaz xəbər verir ki, yanğın rayonun Xanbulaq kəndi ərazisində dağlıq sahədə qeyd alınıb. Yanğının söndürülməsinə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin texnika və canlı qüvvəsi cəlb edilib. Hazırda yanğının söndürülməsi istiqamətində tədbirlər davam etdirilir.